Salyan rayonunda meliorativ tədbirlərin davamlı olaraq aparılması əkin sahələrinin suvarılmasını yaxşılaşdırıb. Dövlət Su Ehtiyatları Agentliyinin Salyan rayonunda yerləşən Yerli İstismar İdarəsi tərəfindən hazırda kanallarda lildən təmizləmə işləri aparılır. Hidrotexniki qurğular və nasos stansiyalar təmir olunur. Ümumiyyətlə, Salyan rayonunun suvarılan torpaq sahəsi 46 min hektardan artıqdır. 2024-cü ildə bu sahələrin 5695 hektarını buğda, 8232 hektarını arpa, 10064 hektarını pambıq, 13645 hektarı yemlik bitkilər və digər əkinlər təşkil edib. Artıq taxılın vegetasiya suvarılması başa çatdırılaraq sahələrdən bol məhsul əldə edilib. Suvarmanın intensiv operativ keçirilməsi üçün hidrotexniki qurğulardan 6 ay ərzində 50 ədədi hidrotexniki qurğu təmir olunmuşdur. 34 ədəd nasos stansiyasında nasos aqregatı cari təmir olunmuşdur. Ümumiyyətlə, idarənin deməli, balansında Kür çayı üzərində deməli, 29 ədəd nasos stansiyası var. Ondan 10-u üzən nasos stansiyasıdır. Qeyd edək ki, Salyan rayonunda yerləşən Yerli İstismar İdarəsi balansında olan əkin sahələrinin suvarılmasını mexaniki üsulla aparır. Rayonun su mənbəyi olan Kür çayından nasos stansiyalar vasitəsilə götürülən su ümumi uzunluğu 1182 kilometr olan suvarma kanalları ilə sahələrə ötürülür. İlin əvvəlindən indiyədək 207 kilometr lildən təmizləmə və 31 kilometr hamarlama işləri aparılıb.